Salam, hörmətli və dəyərli insanlar, sizlər yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində təcili olaraq köhnə Yevlax avtovazında 4 mərtəbəli binanın 2-ci mərtəbəsində bir otaq, iki otağa düzəldilmiş təmirli, bax belə bir mənzil satılır. Qiyməti 41 min manatdır. Qiymətində bir balaca razılaşma var. İndi isə bu ev haqqında sizə bir balaca məlumat verim. Hal-hazırda, deməli, böyük otağını görürsünüz. Qarşıdan deməli balkonudur. Balkonu vaxtilə açıq olub. Balkonu hal-hazırda örtülü vəziyyətdədir və orada demək olar ki, mətbəx yerləşir. Bax, evin təmirini görürsünüz. Dediyim kimi, köhnə Yevlax avtovağzalında yerləşir. İkinci mərtəbədir. Bildiyiniz kimi, köhnə Yevlax avtovağzalından həssiz dərəcədə marşrutlar işləyir. Bura Bazar Stor, Göz Balinsası və eyni zamanda köhnə Yevlax avtovağzalının özü çox yaxın. Yaxındır bu əraziyə. Yenidən deməli böyük otağı göstərirəm. İndi isə deməli gördüyünüz kimi qapısı dəmirdir. Bax, bu da deməli qapıdan giriş hissəsidir. Bildiyiniz kimi bu mənzillərdə sənət çıxarış olur. Yəni asan xidmətdə alqı saatqə gedən sənətdir. Burası deməli hamamıdır. Hamamı bax gördüyünüz vəziyyətdədir. Kolonkadır. Təmirlidir. İndi isə deməli dediyim kimi bir otaq, iki otağa düzəldilib. İndi isə deməli ikinci otağı sizə göstərirəm. Bax, ikinci otaq bu cürdür. Bax, gördüyünüz vəziyyətdə qiyməti 41 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən deməli mən hal-hazırda qapıdan giriş hissəsindən kiçik otağı göstərirəm. Bura isə deməli böyük otağıdır. Bax, belə sizlərə uğurlar.